Salam əziz virtual oxucular, mən bugün sizləri Kitabxana Fondumuzun Bədii Ədəbiyyat Şöbəsində yer alan Müasir Azərbaycan Ədəbiyyatı silsiləsindən olan bir neçə kitablarla tanış edəcəyim. Bunlar Hüseyin Abbaszadə, Ənvər Əlibəyli, Əli bəy Hüseynzadə, Rəsul Rıza, Süleyman Rəhimov, Qılman İlkin, Zəlimxan Yaqub və Mikail Müşfiqin seçilmiş əsərləridir. Sonda isə mən sizlərə Zəlimxan Yaqubun Kərbəla Torpağı adlı şeirindən bir neçə bənd söyləyəcəyəm. Kərbəla düzündən torpaq götürdüm, axdı damarımda, qan oldu torpaq. Qəlbimdə qaynadı, ruhumda yandı, canımda ikinci can oldu torpaq. Kərbəla düzündən torpaq götürdüm, gördüm ki sərasər qandı Kərbəla. İmam Hüseynin ahına döndü, ovcumda ot tutub yandı Kərbəla. Çəkdi xəyalımı olub keçənlər, səhrada küləklər əsən günüydü. Yezidin qılıncı Həzrət Abbasın qələm qollarını kəsən günüydü.